görürsünüz ki, prezident seçkilərini nə qədər qeyri-ciddi bir duruma salıblar. Ölkənin ali dövlət vəzifəsində seçki keçirilir. Amma onu o qədər hörmətsiz ediblər ki, Azərbaycan xalqı ya bu seçkiləri bizim kimi hamılıqla boykot edir, debatlara da baxmırlar, baxanlar isə şov kimi baxırlar. Baxın, Azərbaycanda prezident seçkilərini İlham Əliyev bu qədər hörmətsiz edib. 15 ildir hakimiyyətdədir, indi daha 7 il müddətinə səlahiyyətini artırmaq istəyir, amma xalqın qarşısına çıxmır. Azərbaycan xalqına vəd vermir. Azərbaycan xalqından səs istəmir. Hesab edir ki, Azərbaycan xalqının ona borcu var. Və ona görə də özü xahiş edib onu daha 7 il müddətinə hakimiyyətdə saxlamalıdır. Azərbaycan xalqı bu hökumətə hansı pisliyi etmişdi? İlham Əliyev sizə hansı pisliyi etmişdi Azərbaycan xalqı ki, onu bu duruma saldınız? Niyə görə debatlara qatılmırsınız? O debatlara cəlb etdiyiniz prezidentliyə namizədləri özünüzlə debatlara layiq bilmirsinizmi? Bilmirsinizsə, bəs Azərbaycan xalqına niyə rəva görürsünüz belə prezidentliyə namizədləri? Əziz həmvətənlərim, bir neçə gündən sonra 31 martda müxalifətin mitingi keçiriləcək. Bax, bu hörmətsiz münasibətə həmin mitingdə etiraz edəcəyik. Bu seçkilərin boykotunu bütün dünyaya yayacağıq. Hamlıqla iradəmizi nümayiş etdirəcəyik. Siz də gəlin. Baxın, görürsünüz ki, seçkilər hansı hörmətsiz duruma düşüb. Yığıblar ona bir neçə nəfər İlham Əliyevin köməkçilərini, onun müxalifət təyin etdiyi şəxsləri, İlham Əliyevdən hakimiyyət istəməyə cəsarətləri çatmır. Bütün müzakirəni, mübarizəni bizim də aparırlar. Biz bu seçkilərdə iştirak etmirik. Biz bu ölkəni idarə etmirik. Amma mübarizə bizim də gedir. Sizcə niyə? Buradan çox aydın şəkildə xalqa mesaj verirlər. Əvvəla, onların heç biri İlham Əliyevə rəqib deyirlər. Onun müxalifət təyin etdiyi adamlardır. İkincisi, İlham Əliyev və komandası hamılıqla birlikdə bilir ki, bu hökumətin alternativi haradadır, kimlərdir. Ona görə də hər fürsətdə bizimlə mübarizə aparırlar. Pərtdilər. Bütövlükdə bu kampaniya iflasa uğrayıb. Azərbaycan xalqı ciddiyə almır. Dünya ciddiyə almır. Və bəri başdan bu seçkilərin legitimliyi sarsılır. Ona görə çox pərtdilər. Əziz həmvətənlər, bu günlərdə Azərbaycan hökuməti bir sıra problemlərlə üzləşib və hal-hazırda gərginlik bununla əlaqədardır. İndi təkcə həmin o təyin edilmiş namizədlər yox. Televiziyalarda Azərbaycan müxalifətinə od püskürür, söyüş püskürür. Və mən sizə bərbaşdan deyirəm, nə vaxt görsəniz ki, Azərbaycan televiziyaları bizim haqqımızda yenə də başlayıblar təhqirlərə, o saat bilin ki, deməli ya biz hədəfə çox dəqiq dəymişik, ya hökumətin vəziyyəti həddindən artıq pisdir, ya da hər ikisi eyni vaxtdadır. Bax, indiki halda da bunların hamısı var. Niyə görə belə həyəcanlanıblar? Həyəcanlamaqlarının bir neçə səbəbi var. Birinci səbəb ondan ibarətdir ki, bizim boykotumuz baş tutur. Heç bir özünə hörmət edən real müxalifət qüvvəsi bu prosesdə iştirak etmir. Ən vacibi, Azərbaycan xalqı bu seçki prosesini ciddiyə almır. Artıq bərbaşdan bəllidir ki, seçkidə iştirakı yalnız karuselin hesabına təmin etmək niyyətindədirlər. Deməli, boykot baş tutub və bütün dünya görüb ki, Azərbaycan hakimiyyətinin heç bir siyasi gücü yoxdur. Azərbaycan hakimiyyəti polis dəyənəyinin üzərində bərqərar olub və nə zaman o polis dəyənəyini yerə qoysa, Azərbaycan iqtidarı da yoxdur. Bax, bunu anlamaqlarına görə pərtdilər, həyəcanlıdırlar. İkincisi, ona görə pərtdilər, narahatdılar ki, bunların var dövlətinə artıq əl qoyulub. Maltada açdıqları Platus Bankın rəhbərini həbs ediblər. Bankın hesablarına həbs qoyulub. Düzdür, deyə bilərsiniz ki, o bankda cəmi bir 300 milyon avro miqdarında pul vardı. Bunlar üçün 300 milyon avro böyük pul deyil. Amma nəzərə alın ki, bu bir başlanğıcdır. Və Azərbaycan iqtidarı da bunu bir mesaj kimi qəbul edir. Əgər hələ bunlar iqtidarda ikən,
bunların banklarının hesablarına həbs qoyulursa, bunların 100 milyonlarla avroluq sərvətinin üzərinə həbs qoyulursa, indi siz təsəvvür edin ki, vəziyyət dəyişsə necə olacaq? Və kim bilir ki, bir müddətdən sonra digər offshore hesabların, digər offshore-larda gizlədilmiş bank hesablarının, bankların özünün üzərinə həbs qoyulmayacaq, kim bu təminat verə bilər? Bax, buna görə narahatdırlar, pərtdirlər. Narahatdırlar, özlərini məğlub durumda görürlər. Ona görə ki, əllərindən mühüm bir vasitə əllərindən çıxıb. Çox eybəcərlikdir bu. Amma fakt budur ki, Azərbaycan iqtidarı uzun zaman söyüşə mübarizə vasitəsi kimi baxıb. Və hesab edib ki, söyüş də onun monopoliyasındadır. Televiziyalar, radiolar, qəzetlər monopoliyasındadır. Eyni zamanda, demək, tapışırla adam söyəcək qədər ləyaqətsiz insanlar da var tabiçiliklərində. Ona görə də istədikləri vaxt rəqiblərini, müxalifətçiləri söydürüb təhqir etdirə biləcəklər və bunu öz monopoliyalarında saxlayacaqlar. İndi bu monopoliya dağılıb və əşliklərini biçirlər. Bizə də ünvanladıqları, rəqiblərinə, müxalifətçilərə ünvanladıqları söyüşlər bu meran effekti ilə 5 qat, 10 qat misli ilə özlərinə qayıdır. İndi pərtdirlər. Çünki bu siyasətlərində də monopoliya pozulub, iflasa uğrayıblar və Azərbaycan xalqından dəstək xahiş edirlər, dəstək umurlar. Azərbaycan xalqı dəstək vermir. Çünki Azərbaycan xalqı bilir ki, Azərbaycana söyüşü siyasi mübarizə vasitəsi kimi bunlar gətirib və bunlar hələ də peşman deyirlər. Bir tərəfdən rəqiblərinə qarşı nalayiq söyüşlər püskürürlər, o bir tərəfdən də xalqa yalvarırlar ki, bizə kömək edin, bizi söyürlər. Bax, siz bir dayanın, siz bir etiraf edin, siz bir xəcalət çəkin etdiklərinizdən sonra bəlkə Azərbaycan xalqının da sizə ürəyi yanar. Ona görə də indi çıxılmaz durumda özlərini hiss edirlər. Tam bu məqamdaykən daha bir yerdən zərbə alıblar. Bilirsiniz ki, bu hökumətdə əslində keçmiş Sovetlər İttifaqındakı başqa avtoritar rejimlər də Rusiyadakı avtoritar rejimə güvənirlər. Onların hamısının arxası Rusiya prezidenti Vladimir Putindir. İndi onun da vəziyyəti çox pisdir. Təkcə son bir həftə ərzində dünyanın 24 ölkəsi Rusiyanın 140 diplomatını öz ölkəsindən çıxarır. Rusiyaya qarşı sanksiyalar, təzyiqlər, təcridlər artır. Bu o deməkdir ki, başı özünə qarışan Rusiyanın Azərbaycan kimi peyk ölkələrdəki rejimləri qorunmasında imkanları çətinləşəcək. Bunun həyəcanını yaşayırlar. Bəli, bunların hamısı Azərbaycan iqtidarını dilxor edir. Onları özündən çıxardır, sabaha ümidlərini azaldır. O biri tərəfdən də Azərbaycan müxalifətinin qarşısını kəsə bilmirlər. Bizim mitinglərimiz davam edir. 31 martda növbəti mitingimiz keçiriləcək. Heç bir halda, heç bir təzyiqlər, heç bir təhdidlər bu mitinglərin qarşısını ala bilmir. Və 10 mindən artıq insan gəlir, Azərbaycan hökumətindən hesabat tələb edir. İndi onun həyəcanını yaşayırlar. Həm də onun həyəcanını yaşayırlar ki, ictimai rəyi uduzublar. Baxın, bu günlərdə yenə də sözçülərindən biri sosial şəbəkələri bağlatmağı gündəmə gətirdi. Niyə yenidən sosial şəbəkələr yadlarına düşdü? Televiziyalar bütün mətbuat nəzarətlərindədir. Bircə sosial şəbəkələrə ictimai rəyi uduzurlar. Ona görə də indi onu gündəmə gətirirlər. Onu bağlaya bilməzlər, bu boş söhbətdir. Amma bunu ona görə ortaya gətirirlər ki, etiraf edirlər. İctimai rəyi uduzurlar. Baxın, bizim bu keçirdiyimiz müxalifətin mitinglərinə milyonlarla insan sosial şəbəkələr üzərindən baxır. Və tam məsuliyyətlə deyirəm ki, baxan, xəbər tutan insanların 90%-dən artığı bizim bu aksiyalarımızı təqdir edir. Müxalifət liderlərinin bu tədbirlərdəki çıxışlarını 100 milyar, bəzi hallarda milyon nəfərə qədər insan izləyir. Və biz bir qayda olaraq trollar gəlib çıxana qədər vətəndaşların dəstək mesajlarını aldırıq. Vətəndaşlar mübarizəni təqlid edir. Vətəndaşlar təqdir edirlər bizim mübarizəmizi. Onlar bugün hamılıqla, müxtəlif səbəblərdən bu mitinglərə qatıla bilmirlərsə də, amma rəğbətləri mübarizə aparanlarladır. Rəğbətləri Azərbaycan xalqının ləyaqətinin keşiyində duranlarladır. Nifrətləri isə Azərbaycan xalqını soyub talan edənlərlədir. Azərbaycan xalqının əlindən hakimiyyətini qəsb edənlərədir. Əziz həmvətənlər, mən başa düşürəm ki, bütün bu
rejime karşı yaranmış negatif məqamlara baxmayaraq 11 apreldə seçicilər növbəti dəfə saxlaşdırılacaq. Onlar geri addım atmayacaqlar. Onlar bacardıqları qədər bu saxtakarlıq, zorakılıq kursunu davam etdirəcəklər və belə görünür ki, 2 həftə qalıb seçicilərin keçirilməsinə və seçicini bu dəfə də saxtalaşdıra biləcəklər. Amma bu nə deməkdir? Bu o deməkdirmi ki, Azərbaycan hökumətinin bəzi təmsilçiləri ki, təbliğ edirlər, güya ki, artıq Azərbaycanda avtoritarizm daha 7 il üçün kart blanş alacaq. Bu o deməkdirmi? Qətiyyən belə deyil. Azərbaycan xalqı nə vaxt demokratik seçicilərə hazır olacaqsa, o zaman da Azərbaycan Respublikasının dövlət başçısını inandıracaq ki, yeni növbədən kənar seçki keçirmək lazımdır. Baxın, əvvəllər bu daha çətin idi. Bütövlükdə parlamenti inandırmaq lazım idi. İndi bu növbədən kənar seçkiləri keçirmək səlahiyyəti şəxsən İlham Əliyevdədir. Bircə onu inandırmaq kifayətdir ki, artıq Azərbaycan xalqı əvvəlki qaydada yaşamaq istəmir. Artıq Azərbaycan xalqı yeni demokratik seçki tələb edir, ondan sonra da yeni demokratik seçki təyin oluna bilər. Və bu tamamilə mümkündür. Mən yalnız öz tariximizdən sizə 2 örnək verəcəm. Əvvəla, xatırlatmaq istəyirəm ki, baxmayaraq ki, Azərbaycanda çox güclü milli azadlıq hərəkatı vardı, amma 1991-ci ilin 17 martında SSR-nin saxlanması üçün referendum keçirildi və həmin referendumu, baxmayaraq ki, Cənubi Qafqazın digər 2 dövləti, Gürcistan da, Ermənistan da boykot elədi, amma Azərbaycanın o zamanki kommunist hakimiyyəti o referendum Azərbaycanda keçirdi və güya Azərbaycan xalqının 93%-ni referendumda SSR-nin saxlanmasının lehinə səs verdiyini bəyan elədi. Bütün dünyaya saxlaşdırdılar. O vaxtda mübarizlər, əhfuzlar var idi. Amma nə oldu? Cəmi 7 ay keçdi üstündən və həmin 91-ci ilin oktyabrında Azərbaycan parlamenti dövlət müstəqilliyi haqqında konstitusiya aktını qəbullədi. Dekabrın 29-unda yeni referendum keçirildi. İl başa çatmamış, həmin o güya 93%-də qəbul edilmiş SSR-nin saxlanması göndərildi arxivə. Azərbaycan öz müstəqilliyini elan elədi. İkinci bir misal deyim sizə. Yenə də həmin 90-cı illərdə 8 sentyabrda Ayaz Mütəllibov prezident seçkiləri keçirdi, özünü prezident elan elədi. Azərbaycan xalq cəbhəsi o seçkiləri də boykot etdi. Biz o seçkilərə namizəd irəli sürməmişdik, seçkilərdə iştirak etmirdik. Seçki keçirildi və Ayaz Mütəllibovun tərəfdarları da sevinəcək, 5 il müddətinə artıq bu iş bitdi dedilər. Amma nə oldu? Cəmi 6 ay sonra Ayaz Mütəllibov öz bacarıqsız hakimiyyətindən istifa verməyə məcbur oldu. Bu iki nümunə nəyi göstərir? Bu iki nümunə onu göstərir ki, hələ seçki protokollarını saxtalaşdırıb, seçkilərin nəticələrini elan etmək o demək deyil ki, Azərbaycan xalqının iradəsi tam olaraq girov götürülür. Azərbaycan xalqı nə zaman özündə o gücü təbəri tapsa, Azərbaycan cəmiyyətinə, Azərbaycan hakimiyyətinə o mesajı verəcək ki, artıq biz demokratik seçki istəyirik. Bəli, bundan əvvəl keçirilən seçkilərdə bəlkə də hamılıqla bu tələbi irəli sürməmişik. Amma indi istəyirik. Və Azərbaycan xalqı bunu istəyəcəyi təqdirdə mən sizi əmin edirəm ki, nə ölkənin daxilində, nə beynəlxalq aləmdə Azərbaycan xalqının iradəsini durduracaq heç bir qüvvə yoxdur. Ona görə də əziz həmvətənlər, heç fikir verməyin ki, bu seçkilər növbəti dəfə saxtalaşdırılacaq. Biz əgər bu dəfə bunun qarşısını ala bilmiriksə, bu dünyanın sonu deyil. Bəlkə də yeni bir başlanğıcın əsasıdır. Hamılıqla toparlanmaq lazımdır. Əlbəttə ki, ilk növbədə seçki keçirilənə qədər etiraz etmək lazımdır ki, onun legitimliyi bir az da sarsılsın. Bizim 31 martda keçirəcəyimiz seçkilərə qarşı bu mitinglər həm də bu deməkdir. 31 mart mitingi həm də bu seçkilərin Azərbaycan xalqının iradəsini ifadə etmədiyini Azərbaycan xalqına və dünyaya nümayiş etdirmək cəhdidir. Gəlin, birlikdə güclü boykot aksiyamızı nümayiş etdirək.
Gəlin birlikdə Azərbaycan iqtidarının Azərbaycan xalqını təmsil etmədiyini bütün dünyaya bəyan edək. Gəlin birlikdə Azərbaycan hakimiyyətinə mesajımızı çatdıraq ki, biz hakimiyyətin zəbt edilməsi ilə əbədi barışmaq niyyətində deyilik. Biz bilirik ki, siz saxtakarsınız, siz korrupsiyonersiniz, siz hakimiyyəti zəbt edirsiniz və biz toparlanan kimi hamılıqla yenidən meydanlarda olacağıq, hamılıqla Azərbaycanda cümhuriyyət prinsiplərini yenidən bərqərar edəcəyik, o zaman da sizlər məcbur olub demokratik seçkilərə gedəcəksiniz. Bu mütləq olacaq, amma hələlik isə o günlərin daha tez gəlməsi üçün meydanlara çıxmaq lazımdır. Görürsünüz ki, mitinglərdən nə qədər qorxurlar. Bir nəfərin də mitingə gəlməsinin qarşısını almaqdan ötürü hər cür səy göstərirlər. Bütün maniyələrə əl atırlar ki, bir nəfər mitingə gedə bilməsin. Görürsünüz necə qorxurlar sizdən. Siz də özünüzə inanın. Bir halda ki, onlar qorxurlar. Deməli, biz gücük. Deməli, biz güclüyük. Hamlıqla meydanlarda olmalıyıq. Bu mesajı bizi görməyən, internetdən kənar olan insanlarımıza da çatdırın. Mitingə gəlməli olan, hüquqları pozulan, işsiz, çarəsiz vətəndaşlarımıza da çatdırın və hamı bilsin ki, taleyimiz öz əlimizdədir və 31 martda biz ölkəmizdə hakimiyyəti zəbt edənlərə, onun sərvətini talan edənlərə yox deməliyik, eyni zamanda bir əsr ərzində xalqımıza qarşı ən müxtəlif zamanlarda terror törətmiş, torpaqlarımızı işğal edib işğalda saxlatmış beynəlxalq erməni terroruna da yox deməliyik və buna görə də 31 martda hamlıqla meydanlarda olmalıyıq. Sağ olun, sağlıqla qalın.